mən hazır aldı yetimlərə. Mən də deyirəm, xoş gördük hamınızı. Bu gün Sadıq müəllimin dəstəsinə də xoş gəlmişsiniz deyirəm. Allah sağlamına ömür uzun, can sağlığı arzulayıram. Öz adımızdan, ümumiyyətlə, bu vaxtı cəmat arzulayıram. Seyid Sürayın Əliyədə ümumiyyətlə arzulayıram ki, kəş o günlər olaydı, o vaxtı torpağında onun. Bundan da yaxşı, belə təntənəli qeyd edər. Sağ ol, Sürayın Əliyədə, sizə 100 ildən də artıq yaşayasan. Biz onsuz da hara getmişiksə, həmişə demişik, ayağımıza daş dəsə, sən Seyid Sürayın Əliyədə cəddi, bizə dəyməsinlər. Həm şeylə demişik, sağ olun, sizə uzun ömür, can sağ olun. Thank you.
Sağ ol, hamşe.